Salam hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində 5 dənə yanbayan paket kupçalı həyət evlərimizi təqdim edirəm. Evlərimizin hər biri fərqli proyektdədir. 4 otaqdır. Abşeron rayonu Məhəmmədli qəsəbəsində 217 nömrəli marşrut yolundan təxminən 200 metr məsafədə yerləşir. 2 sotda yerdən 8 daş hündürlüyü var evimizin. Padvala 2 yerdən giriş qoyulub. Padvaldan keçid edərək bütün evin alt hissəsini gəzə bilirsiniz. Sağ tərəfindən də evin ətrafına keçib baxmaq olur. 4 otaq 120 kvadrat evin ümumi sahəsidir. Sənədi evin və torpağın kupçası qiyməti 73 min manatla satışa çıxır. Daxil olaq evimizin içi ilə də sizi tanış edim. Evin hər tərəfi yaşayış yeridir. Altının betonu üstünün kəmərə atılıb. Bu evimizin dəhliz hissəsidir. Dəhlizə daxil olduqda sağda gəlir evin mətbəxi. Evdə kombi sistemi çəkilib. Pəncərələri şəbəkə pəncərədir. Bu uşaqlar üçün nəzərdə tutulmuş yataq otağı. Bütün kommunal xətlər də var. Evlərimizin hər birinin ayrı-ayrılıqda qiymətləri 73 min manatdır. Məlumatlar bir daha təkrar edirəm. Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. 217 nömrəli marşrut xəttindən 200 metr məsafədə. 2 sot torpağın içində yerdən 8 daş hündürlüyü var. 4 otaq 120 kvadratda evin ümumi sahəsidir. Sanitar qovşağın aksesuarlarına qədər qoyulub. Sənəd həm evin, həm torpağın kupçası. Qiyməti 73 min. Evlə bağlı əlavə nə sualınız olarsa, zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.